Son 3-4 gündə ölkədə yolxanların sayı artma dinamikası ilə davam edir. Hətta gündəlik yolxanların sayı 2 rəqəmlidən 3-ə yüksəlib. Belə ki, avqustun 16-sında 112 nəfər koronavirusa yolxub. Bu artım dinamikası davam edərsə, Azərbaycanda karantin rejimində yenidən sərtləşmə ola bilərmi? Oxu24.com xəbər verir ki, bununla bağlı konkret aza danışan deputat Fazil Mustafa bildirib ki, bütün hallarda vəziyyətə uyğun qiymətləndirmə olur. Hesab edirəm ki, bu istiqamətdə problemlər davam etsə və artımlar çoxalsa, yenidən məhdudlaşmaya gediləcək. Bu barədə insanları da tam qınamaq olmur. Müəyyən problemləri var, onları həll etməlidirlər. Amma bütün hallarda təhlükəsizliyə əməl edilməlidir. Vətəndaşlarımız qoyulan qaydaları əməl etmək məcburiyyətindədir. Əgər əməl etməsələr, belə problemlər artacaqdır. Dövlət vətəndaşları üçün müəyyən yumuşalmalara getməyə davam edəcək, amma görülsə ki, artım çoxalır, bu istiqamətdə hər hansı bir faydalı addımın atılması çətin olacaq. Mütləq qoyulan məhdudiyyətlər artırılacaq. Açılan sahələrdə fəaliyyətin yenidən dayandırılması nəzərdə tutula bilər. Ona görə də vətəndaşlar diqqətli olmalıdır. İnsanlarımız minimum qaydalara əməl etsələr, hər hansı bir təhlükəli vəziyyət yaranmaz. Mənbə oxu24.com saytından.